Müdafiye Nazirliğinin önünde itiraz edən Sadıq Əliyev bildirir ki, müharibədən öncə müddətən artıq olaraq ordu sıralarında işləyib. Müharibə zamanı yaralanıb, işlədiyindən 50 dərəcəsi almayıb. Müharibə bitəndən sonra ona deyiblər ki, bəzi hərbiçiləri işdən azad edirik. Müəyyən məbləğdə pul verməlisən. Sadıq Əliyev deyir ki, həmin məbləği verə bilmədiyindən işdən azad olunub. Ətraflı video müraciətdə. Mən Əliyev Sadıq Elbrus oğlu, Bərdə rayonu Dəmiryol vağzalında yük vaqonda yaşayırdım. Birinci ordu korpusunda işləyirdim. Hərbi qulluqçu idim birinci ordu korpusunda. Mən səbəbsiz yerə durdular, işdən azad elədilər. Yəni, özüm döyüşlərdə olmuşdum, 2 dəfə yaralanmışdım. 157 nömrəli hərbiçisənin kəşfiyyat bölümündə də olmuşdum. Sonradan 057 nömrəli hərbiçisənin xüsusi əməliyyat bölümünə qatıldım. Orada kurs keçdim, komanda kursu. Təzədən qayıtdım 700 nömrəli hərbiçisəyə. 700 nömrəli hərbiçisədə qulluq eləyirdim. Hərbiçisədə mayor Elçin Əliyev çağırdı ki, tabor komandiri. Bəs işdən təxris olunmalar gəlib, çox adamı təxris eləyəcəklər. Büdcədə pul azdır. Deyirlər ki, büdcədə pul azdır. Dedim, mənə niyə təxris edirsiniz ki, bəs nə qarmalıyam? Dedi ki, narahat olma, vayni biletin tərtəmiz düşəcək, problem yoxdur, çıxarsan. Çıxardacaq işdən. Mən razı olmadım, nəyisə şikayət elədim ora bura. Götdülər mənim belimə statya vurdular ki, fərarilik eləyibdir, 3-4 gün fərari olubdur. Hə, bunu işdən təxris eləmək lazım. Götürüb elə bir təxris elədilər mənim. Mən də bunlardan əlillik düşürdü, mən əlillik istəmədim. Dedim, mən əlillik... Qoy ehtiyacı olan adamlar, həqiqətən o qılçasında, mənim də qılçamda qəlpələr var, sadəcə verirdilər, üçüncü qrup verirdilər, istəmədim də, dedim, mənə lazımdır, mən işləmək istəyirəm, mən qalq xidmət eləmək istəyirəm. Götürdülər, ordudan çıxartdılar, təxsis elədilər, hara şikayət elədim, şikayətmə baxmadılar. Çox yerlərə şikayət elədim. Müdafiə Nazirliyinə sədəfə gəlmişəm, baş idarəyə gəlmişəm, cənab prezidentə məktub yazmışam, demişəm, cənab prezident, mən dərdimə baxın. Baxmadı ki, mən də sözümü dedim, durdum qırağa. İndi gəlmişəm bura, birinci ordu korpusunda işdən təxris olandan sonra getdim, birinci ordu korpusunda Mayor Hüseynov İlyas var. Atamla bərabər getdiyi ona yanına Rüstəmov Arif Hüseynov İlyas, birinci ordu korpusunda. OMİK rəisidir, bir də köməkçisidir. Mənim atamdan 2500 mat pul istəyirlər. Niyə görə verməliyəm 2500 mat mənim işə qayıtmağa görə? Niyə? 2500 mat pul istəyirlər məndən. Vermişəm hərbi prokuroru, hərbi prokuroru baxmır. Polkovnik Rüstəmov Ariflə, mayor Hüseynov İlyas. OMİK rəisidir, bir də onun köməkçisidir. Deyir, 2500 mat verir, səni qaytarım işə. Belə olmalıdır Azərbaycanda dövlətə qulluq eləmək. Baxırsan ki, ordudakı hamısı ya Rusdur, ya ermənidir, ya da ki, var, hamısı konkret elədi. Rus da var içində, nə bilim, erməni də var, bunun içində türk də var, hamısı var orduda. Neçə dəfələrlə şikayət edirəm, şikayətimə baxmırlar. Həmin o Qiyas Abbasov var birinci ordu korpusunda, neçə dəfə demişəm prezidentə baxmırma. Mən gələk imin növə çıxıb tənqid eləməliyəm, nəyisə bir şey deməliyəm ki, mənə çıxıb baxsınlar. Demişəm ki, cənab prezident, Hüseynov İlyas döyüş vaxtı, polkovnik Hüseynov İlyas, birinci ordu korpusundan qoymuşsan, döyüş vaxtı 200 manatdan medal satırdı. Hərbi qulluqçulara, döyüşçülərə deyir ki, 200 manat ver, sana cəsur döyüşçü yazım, 200 manat ver, sana filan rayonu yazım. Bu idi də, budur sizin ordunuz, budur. Bu boyda döyüşlərdə olmuşuq, bu can qoymuşuq, budur, budur. Mənə 5 dənə medal vermişsən. Demirəm, mən filan şey eləyəm, mən işimdən niyə çıxardırsınız, məqsəd nə idi? Ordudan döyüşənlər, hərbi qulluqçuları təxris edirsiniz. Kim ki döyüşdü, onları rədd edirsiniz ordudan. Buradan yəni belə bir söz deyəcəm. Mənim özüm yəni çəkinməyim yoxdur, heç nədən. Yəni tutulacaq bir canım var, yəni hara boşlayam, boşlayam, onu Allah bilir. Bir dənə bir söz deyəcəm, xalqımızda da günah var. Sən niyə? Bizim başımızın papağı var, başımıza qoyduğumuz papaq, namusumuz. Onu 92-də, 93-də Xocalıda aldılar, başımızdan vırdılar yerə, tapdalıb yerə basdırmışdılar. Onu biz getdik 2020-ci ildə, onu biz ermənin əlindən, qıra-qıra ermənini aldıq. Ermənin əlindən biz aldıq onu. O papağı biz aldıq, o qeyrəti biz gətdik, qoyduq başınıza ki, rahat yaşayın. İndi bugünkü gündə xalq biz video paylaşırlar, nə bilim, çıxırıb bura, baxıb gülürlər bizə. Mən keçən səfər video paylaşmışam ki, bəs vaqonda yaşayam, həqiqətən vaqonda yaşırdım, mən 25 ildir ki, mən vaqonda yaşırdım. Məni evlə 2015-də təmin eləməliydilər, məcburi köçkün kimi. Gətirin, 2022-də mən səsimi kimi çıxardan sonra 2015-dəki bir əhvalat danışacaq, 16 yaşım var idi. 2015-ci il idi. Gəldilər ev paylayanlar, Elman İsmailov, hələ də yadımdadır, mənim 15-16 yaşım vardı. Elman İsmailov gəlib şeyə, nədə ona da, qaşqınlara deyib ki, 1000 manat ver, sənə evlə təmin edelim, 1000 manat şirinlik ver, verməyəni ev vermirdi. Mənim bax, həmin vəziyyətdə qalmışdım vaqonda.
Mən dəliyəm, səyəm, mən öz başıma vaqonda qalam. Bax, həmin vəziyyətdə qalmışdım mən vaqonda. İndi gətirib qaça-qaça mən video paylaşandan sonra ay, vaqonda adam yaşır. Vaqonda hə, adam yaşır. Bu dəqiqədə yaşır vaqonda adam. Bu dəqiqədə vaqonda 15 dənə, 20 dənə ailə yaşır. 3 vaqonda. 21-ci əsrdir. Azərbaycanda çox inkişaf eləmiş dövlətdir. Vaqonda orada, vaqonda da yaşayanlar var. Onu mən öz dərdimdən danışıram sizə. Ki, getmişəm Bərdə rayonu Cəbatsiyana, deyirəm ki, mən heç nə istəmirəm ha. İşimə qayıtar, gedin çörək pulumu qazanım. İşimə qayıtarın, get bat şeylə, korpusdan əlaqəm var, Qiyasov Bosovdan əlaqəm var. Bilirsən də, hamınız bir-birinizin əlinə hörmət yanaşırsınız, hörmət ötürürsünüz. Bir-birinizə tas çatdırırsınız. Dedim, ged ondan danış ki, mənə qayıtarsın işimə. Belədir, sən yeni Azərbaycan partiyasının üzvüsən? Deyirəm, yox. Bir partiyanın üzvü dönsəsə, mən sana kömək eləməyəcəm. Partiya ilə işləyirsiniz siz. Ha? Deyirsən, müxalifətsən. Amma müxalifət var Azərbaycanda, mən müxalifət olam. Ha? Müxalifət var Azərbaycanda. Müxalifətsən. Deyir, partiyanın üzvü dönsəsə, yapın üzvü dönsəsə, get. Gəlmə bura. Amma böyrümdə var idi bir adam, yapın üzvü idi, Alevi, getdi, verdilər şeyə. Konkretini verdilər. Dedilər ki, get, işini gör. Xəstəxanaya işə təqdim elədilər. Yox, mən işdən çıxmışam axı, veteranam. Hə, madəyə ki, partiyanızı, hə, mən deyirəm işlə bağlı müraciət edirəm. Götürün, mənə şey yazın. Mən neyinim, kimə deyim dərdimi? 4 aydır. Həm bura gəlirəm, həm baş idarəyə gəlirəm. 4 aydır. Həm prezident administrasiyasının vətəndaşların qəbul şöbəsinə gəlirəm. Nə bilim, hamısına getmişəm, hərbi prokurora getmişəm. Baş idarə başından eləyir, deyir, yeri get. Burdakılar başından eləyir məni. Hamısı başından elirlər. Niyə belə olmalıdır ki? Şimdi mən döyüşmüşəm, canımı qoymuşam ki, mənim başından eləsinlər, itələsinlər rayona gedim. Budur. Bu da Azərbaycanda qoyulan hörmət. Qeyd edək ki, Müdafiə Nazirliyinin qəbul şöbəsində məsələ ilə bağlı münasibət almağa çalışsaq da, münasibət verməkdən imtina etdilər.